Arqası 3 dəqiqə əlavə olunub ikinci hissənin səs vaxtına. İndi Namiq Ələskərov da İmrəliyə doğru ötürmə. Rəhman Acıq nəriqət istiqamətdir. Rəhman topa çatdı. Rəhman sürətlə cərmə edəcəsində axı. Barqas qapı qarşısında top gözləyir. Rəhman Acıq. Rəhman. Rəhman nə etdi Rəhman? Belə yerdə o Barqas Rəhman Acıq baxıb. Son günlərin məşhur mahnısı olan ay, hara edirsən ay, onu deməsin neyəsin. Barqas Adıbıcan dedi bilsəydim, məmuniyyətlə yəqin ki deyərdim.